Xətai rayonunda velosiped oğrusu saxlanılıb. Belə ki, Süleyman Vəzirov küçəsi 22 ünvanında yaşayan İmran Rəsulov polisə ərizə ilə müraciət edərək ona məxsus olan dəyəri 350 manat olan velosipedinin oğurlandığını bildirib. Analoji müraciətlərlə Xətai rayon polis idarəsinə müraciət edən daha 4 şəxs onların da müxtəlif vaxtlarda ümumi dəyəri 3000 manata yaxın olan velosipedlərinin oğurlandığı barədə məlumat veriblər. Xətai rayon polis idarəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində qeyd edilən oğurluq hadisələrini törətməkdə şübhəli bilinən Gürcüstan Respublikasının vətəndaşı əvvəllər məhkum olunmuş Elxan Mansurov saxlanılıb. O ifadəsində törətdiyi cinayəti etiraf edərək oğurladığı velosipedləri satdığını bildirib. Oğurluq eləmişim, vesibet eləmişim, Bakı şəhərində alınmışım. Qeyd edilən faktlarla bağlı Xətai rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Elxan Mansurov barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.